Qarşıdan bələdiyyə seçiciləri gəlir. Sizə belə bir sualımız var. Bələdiyyələr hansı işləri görməlidir? Bələdiyyələr. Əvvəla onu bildirmək istəyirəm ki, Azərbaycanda bələdiyyə strukturları ümumiyyətlə heç bəlli deyil onlar nə ilə məşğuldurlar. Öz nizamnamələri var onların. Həmin nizamnaməyə uyğun hərəkət etməli olduqları halda heç bilinmir onların nə hərəkət edəcəklər. Çünki bələdiyyələr Azərbaycanda seçkili sistem olmağına baxmayaraq təyinatla təyin olunmuş bir qurumdur. Bir, ikincisi də ki, icra hakimiyyəti bugün Azərbaycanda icra hakimiyyəti strukturu varsa da bələdiyyələrə yer yoxdur demək olar ki. Onlar öz fəaliyyətlərini tam həyata keçirə bilmirlər. Başqa nə deyə bilərəm ki? Onun fəaliyyəti haqqında nə deyə bilərəm ki? Bir halda ki, o öz fəaliyyətini həyata görmürəm, keçirə bilmirsə adam, onun fəaliyyəti göz qabağındadır. Onu da deyim, bildirim ki, hələ bələdiyyələr vaxtı ilə bütün başqa deyəklər, regionların da, elə Gəncədə dotasiya ilə yaşayıblar onlar. Dövlət tərəfindən vəsait alıblar. Amma göz qabağında onların gördüyü şey nə olubdur? Mən keçən dəfə baxdım ki, bələdiyyə məsəl üçün, bax, parkların gözəlləşdirilməsidir, abidələrin təmizlənməsidir, baxılmasıdır. O, belə deyək də, xalqın o öncül vətənpərvər övladlarının büstləri var, heykəlləri var. Onlara bir münasibət bəsləməlidir, onları təbliğ eləməlidir, onları təmizləməlidir. Xalqın rifahı üçün nəsə hərəkət etməlidir, yaratmalıdır, qurmalıdır. Mən bunu görməmişəm. Neçə dəfələrlə Məmmədəm Rəsulzadənin büstünün önünə getmişəm. Daha süpürgəçi də tapmamışıq, özümü süpürmüşük oranı. Bələdiyyənin nə işini görmüşəm ki, Azərbaycanda? Pul yığıblar, bəli, torpaq satıblar Azərbaycanda. Bunu deyə bilərəm mən sizə. Bəs, belə bir sual da ünvanlayaq. Yaşadığınız ərazinin bələdiyyə sədrini tanıyırsınızmı? Bələdiyyə sədrini, Kəpəz rayon bələdiyyə sədrini yox, amma müavinini Elşad müəllimi çox yaxından tanıyıram. Sizə belə bir sual ünvanlamaq istəyərdik. Bələdiyyələr hansı işləri görməlidir? Vallahi açıq qalsa heç mən nə rayon bələdiyyəsinin sədrini, nə şəhər bələdiyyəsinin sədri kimdir bilmirəm. Bir ziyalı olaraq hələ mən bilmirəm kimdir. Yəqin ki, bütün abadlıq işləri, nə bilmək, yaşıllaşdırma işləri, şəhərdə gedən quruculuq işlərində mütləq bələdiyyələr birinci yerdə getməlidir, işləməlidir, iştirak eləməlidir. Çox sağ olun, təşəkkür edirəm. Sizə belə bir sual ünvanlamaq istəyərdik. Bələdiyyələr hansı işləri görməlidir? Valla bilmirəm, mənə maraqlanmıram. Bəs yaşadığınız ərazinin bələdiyyə sədrini tanıyırsınız? Onu da tanımıram. Tanımıram. Sizə belə bir sual ünvanlamaq istəyərdik. Deməli, bələdiyyələr hansı işləri görməlidir? Əvvəl onu deyim ki, bələdiyyələr biz SSR dövründə yaşadığımıza görə Azərbaycan SSR-dən ayrıldıqdan sonra bələdiyyələr bizim gənc respublikada yeni qurumdur. Mən şəxsən bələdiyyələr haqqında təəssüratım ancaq Türkiyə mətbuatından, televiziya kanallarından gördüyümə görə, bildiyimə görə bələdiyyələr müəyyən ərazi dairəsində şəhər deyirlər, ilçə deyirlər, köylərdə bələdiyyə nümayəndələri var və onlar o yerlərdə şəhər təsərrüfatını mı deyək, ilçə təsərrüfatını mı deyək, vergilərin hamısı onlara aiddir. Su, məişət xidmətləri hamısı bələdiyyənin təşkilatında. Ancaq bizdə yeni olduğuna görə və qanunvericilikdə çox da məlumatım yoxdur. Bildiyimə görə şəhərin təmizliyi, idarə olunması bələdiyyələrə aiddir. Ancaq bizim şəhərdə yaşadığımız regionda bələdiyyələrin o səlahiyyətləri, yəni öz mətbuatımızda da, Milli Məclisdə də müzakirələrdən görünür ki, bələdiyyələrin öz səlahiyyətlərini özlərinə verək. Amma hələ bir şey, elə bir şey yoxdur deyin, onların işləri də görünmür. Mən bələdiyyə haqqında bu qədər deyə bilərəm. Çünki onların səlahiyyətləri, vəzifə bölgüsü, yaranan bir qurumun öz vəzifə borcları var. Azərbaycanda hələ ki, bunlar verilməyib. Ona görə də onların İşindən nə narazı, nə razı, çünki hələ onun özlərinin çox problemləri var. Bəs yaşadığınız ərazinin rayon bələdiyyə sədrini tanıyırsınız mı? Əgər onların fəaliyyətini bilmiriksə, onları tanımağa da o qədər ehtiyac nə bilim. Şəxsən mən tanımıram. Bələdiyyələr hansı işləri görməlidir? Bələdiyyələrin səlahiyyətləri xüsusi olaraq məlumdur. Bugün bələdiyyələrin özləri öz səlahiyyətlərini bilmirlər. Gəncə şəhərində xüsusilə torpaq səlahiyyətləri yeni
güya keçirilib, artıq veriblər olan səlahiyyətinə. Onlar torpaq satmaq haqqında budur, bugün fikirləşirlər. Başqa hələ heç nələri yoxdur. Bəs yaşadığınız rayon ərazisində olan bələdiyyə sədrini tanıyırsınız? Mən bələdiyyə sədrini tanıyıram. Əsas odur ki, o özü özünü tanısın. Onu təyin ediblər ora. Seçilməyibdir. Özü vəzifə borçlarını da bu gün icra edə bilmirlər, heç bilmirlər. Çox sağ olun, təşəkkür edirəm.